Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Şəhid ailə üzvləri və qaziləri işə götürən sahibkarlara dəstək göstəriləcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev deyib. Anar Əliyev bildirib ki, bu kateqoriyadan olan daha çox insanı işə götürən sahibkarlar mükafatlandırılacaq və onların cəmiyyətdə tanıdılması istiqamətində dəstək göstəriləcək.